adi check-up müayinələrinə gələn pasiyentlərin 70%-ində göz xəstəliyi aşkar edirik. Bu sözləri Səhiyyə televiziyasının qonağı olan Baku City Hospitalın cərrah oftalmoloqu Leyda Kazımova deyib. Hər hansı bir idarələr pasiyentləri göndərirlər ki, check-up müayinələrdən keçsin. Birinci otağa daxil olarkən pasiyentlərin kəlmələri bu olur. Sadəcə check-up-a gəlmişəm, görməm yaxşıdır. Və məhz bu insanları 70%-ində görmə qüsuru aşkar edirik. Doktor, eynəklə görmə nə gözəl imiş. Bu həyat rəngli imiş. Rənglər var imiş. Sən demə otaq işıqlı imiş və s. bu cür bir kəlmələrdən artıq onların təəccüblərini 18-də yox, 25-də, 30-da, 40-da, 45-də işidirik. Bu doğru deyil. İnsan 40-a qədər nizamlayıb yaxşı görə biləcəkdirsə, amma bunu etməyibsə, bu yalnız pasiyentin yox, biz göz həkimlərin də bir günahıdır deyə düşünürəm. Xatırladaq ki, avqustun 8-i Beynəlxalq Oftalmologiya günüdür. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə dünyada görmə funksiyasının pozulmasından əziyyət çəkən 2,2 milyard xəstə var. Xüsusi olaraq qeyd olunub ki, görmə funksiyasını itirənlərin 82%-i 50-dən yuxarı yaş qrupuna daxildir. Görmə funksiyasının pozulmasından əziyyət çəkənlərin 19 milyonunu uşaqlar təşkil edir. Gözümüzün nurundan cavabdeh olan əziz oftalmoloqlar, peşə bayramınız mübarək. Thank you.